Son günlərdə Tsentens rəhbəri Ramazan Qadrovun mediada yayılan fotoları müzakirələrə səbəb olub. Sfera.az xəbər verir ki, görüntülərdən Qadrovun çəkisinə artmasına ehtimal etmək mümkündür. Lakin Londonda mühazirədə yaşayan Tsentens siyasətçisi Əhməd Zaqayevin sözlərinə görə, Tsentens rəhbərinin üzü qəbul etdiyi dərmanlardan şişir və hazırda onun səyətində problemlər var. O bildirib ki, Qadrov məhz bu səbəbdən fevralın 21-i Rusiya prezidenti Vladimir Putinin Federal Məclisə müraciətində iştirak etməyib. Zakiyev vidi edib ki, kadrov uzun illərdir fəal qalması üçün müəyyən dərmanlar qəbilədir və artıq bu dərmanlardan asılı vəziyyətə düşüb. Onun bu halda düşməsinə səbəb də məhz bu preparatlardır. Jurnalist Jason Jay Smart öz mənbələrinə istinadən yazır ki, kadrovun böyrəklərində problem var və vəziyyəti getdikcə pisləşir. Bir müddət əvvəl kadrovun görünüşünün qısa müddət hərzinə dəyişməsi ilə bağlı Ukrayna Daxili İşlər Nazirinin məsləhiri Anton Gereshenko Almaniyanın Bildi nəşri və digər kütləvi informasiya vasitələrində paylaşdı edib. O quran tərəfi isə öz növbəsində kadrovum çökəldiyi ehtimalını irəli sürüb.